Mən adım Bakadirov Ziyadullah. Mən Data Oku Mərkəzində buqalteriya sahasından okudurum mən. Çünki buqalteriya sahasında mən iqtisad, gen, hər xil ticaret nəsələn öyrənmək üçün mən buqalteriya sahasına MUX-a girdim. Ma Data Oku Mərkəzindəki buqalteriya fakültetəmə gelişməyə səbəb olan adam bu dostlarım. Üçün də səhv ulama məsləhət bərdələr, işə gəldilər. Keyimə olan məsləhətinə qarab şöyle geldim. Fakültetin damla isə bu üçüncü ayda Adinez deyən proqramla təyirlidir. Bu kətdə-kətdə kampaniyalar ki, dükanlar və başqa çaylanı buqalteriyasını nəzarətə üçün gərək olan proqramı. Umar damla isə bizlərə nəzəri ilim verədi buqalteriyada, sağlıqla, şokla və başqa sənəsələ haqqında ögətədi. Dərs ölçüdəyəndə mən köp qin almadım. Öyrəyəndə ansatraq ikən, okuş boyunca ikinci imkaniyyatı veriyen bulsa, mən IT boyunca bir programın təlləyən bulayım. Hazırca bu qalitədən ötkən dərslərini bölünüb tutdu məktəb mobilində, iqtisad, kim, matematik fənlərində. Ni gələcəkdə kətdə fayda bərədi. Mən gələcəkdə ticaret bilən şubulanı, biznesmen bulacaq mən, tədbirkar bulacaq mən.